Etrafınız hey hoş gördü sizi. Buyurun sizinle kurabiye hazırlayalım. Yüreği kurabiye. Bunun için bize un, nişasta, şeker kirşanı, hama veya katı, yağ ve vanilin lazımdır. Bütün unu, şeker kirşanını, nişastanı, yağı bir kaba alırız ve yavaş yavaş bunu karıştırırız. Yağınız isti soyuq olmağından asılı olmayarak bunu qəşəcə əlinizlə ovuşturun. Üzərinə vanil tozunu da əlavə edin. Ve gördüğünüz kimi elimde belə iki ovcumun arasında sürtürəm ve bunlar belə qəşəcə uyuşur da belə deyək. Daha sonra üzerine bütün bu ovxantını bir-birinə yapıştırmak için ya 2 xörək qaşığı xama ya 60 qram qatıq istifadə edə bilərsiniz. Və bunu yavaş yavaş əlinizlə elə bil ki birləşdirirsiniz. Hamısı birləşir belə bir hala. Bir dənə paketin içinə qoyuruq. Əlimizlə düzəldək və daha sonra soyuducuda saxlamaq lazımdır. Dərslə o dəqiqə hazırlama olmaz. Əlbəttə ki olar. O sizə əziyyət verər. Amma pakette belə elinizle hamarlayın. Koyun soyuducuya. Heç olmasa en azı 1 saat kalsın. 1, 2, 3 saat kala bilər. Daha sonra götürürəm. Ve kağızın üstünde bunu qəşəcə yayıram. Üstüne de bir de selofan koymuşam. Bu selofan onun hem hamarlığını saxlayır. Oxlayınca siz yayırsınız da. Yayanda elə bil ki o elə bil ki hamarlığını itirir. Amma üstünde selofan olanda düz alınır. O üst bu üst yayın. Qalınlığı nə qədər olsun, ürəyiniz nə qədər istəyirsə. Bir qalınlığı 2 santim, 2 millimetreden ta ki 4 millimetre kadar olabilir. O da sizin bəzəklərinizə baxır. Məsələn, indi burada mən elə eləyəcəm ki şüşə kimi pəncərəsi olsun. Lazımdır mənə bir azacıq qalın olsun ki o tez sınmasın da saxlasın formasını. Kiçik eləyəndə onları nazik eləyə bilərsiniz, amma böyük eləyəndə əlbəttə ki qalınlığı da bir azacıq qalın olacaq. Bir de belə figurlar eləmək olar. Figurlar necə eləyirik? Belə matlar satılır. Üstünde elə bil ki bəzəklər çökək halda bəzəklər var. Xəmiri qoyursunuz üstünə. Üstündən oxlayla keçirsiniz. Daha sonra formanızı götürürsünüz və kəsirsiniz. Orada olan o şəkil keçir sizin peçenyanızın üstüne. Ama ki burada peçenyanı biraz nazik eləmək lazımdır. Üstüne o xəmirin bir parçasına rəng də qata bilərsiniz, kakao da qata bilərsiniz. Daha rəngarəng, daha gözəl görünər qurabiyələriniz. Məqsəd göz oxşamaq. Tamı onsuz da həmişə bişirdiyiniz peçenyanın xəmirindən də ola bilər. Ama ki biraz da gözümüz qəşəng qəşəng şeylər görsün. Baxın o dəfə alınmayan qurabiyə ortasına şişə konfet qoymuşdum. O da pişən vaxtı əriyir və yayılır belə şişə kimi olur. Baxın indi tıqqıltını eşitdiniz. Tıqqıltıyır və çox da həm gözəl, həm də ləzzətli olur. Qorxmayın, dişlərinizi sındırmayacaqsınız. Mənim nəvəm dedi ki bəs dişimiz sınmaz ondan nənə? Dedim, yox, sınmaz çünki nazik olacaq. Həqiqətən əriyəndə nazilir. Konfetləri mütləq bir neçə yerə bölün, amma əzməyin. Əzmək lazım deyil, əzəndə yanır. 3-4 yerə bölün qoyun içinə. Altını da mütləq yağlayın, çünki sonra hazır olandan sonra yapışır o kağıza yağ olması. Yağlı kağız olsa da yenə də yağlayın. Baxın belə. Məncə video xoşunuza gəldi. Mənim də xoşuma gəldi. Çünki çox gözəl alındı. Qeyri-adi, gözəl, ləzzətli. Daha nə lazımdır ki?
Videomu mutlaka paylaşın. Abone olmayanlar abone olsun. Reylerinizi yazın. İsteklerinizi yazın. Size ruzu bereket. Möhkəm can sağlığı. Ve sevip sevilenleriniz çok olsun. Sağ olun. Sağlıkla kalın. Görüşene kadar videoya baktığınız için teşekkür ederim.